Amerika Birləşmiş Ştatları Konqresi Türkiyəyə 40 yeni F-16 qırıcılarının satışı və mövcud F-16 qırıcılarının modernləşdirilməsi ilə bağlı müqaviləni təsdiqləyib. Bu barədə Amerikanın Ankaradakı səfiri özünün X səhifəsində məlumat yayıb. Amerikanın Türkiyədəki səfiri Jeff Raykin bəyanatında deyilir: "Stat Konqressin bu həftə Türkiyənin 40 yeni və 79 təkmilləşdirilmiş F-16 tənqarası almasına razılıq verilməsi irəliyə doğru atılmış böyük addımdır. Türkiyənin F-16 donalması müttəfiqlər arasında gələcək qarşılıqlı fəaliyyətin təmin edilməsində NATO qüvvələri üçün çox vacibdir. Statun sonu. Qeyd edək ki, konqressmendlərin Türkiyənin müraciətinə 2 həftə ərzində etiraz etmə hüququ var idi. Yalnız respublikaçı senator Rand Paul xarici əlaqələr komitəsindən etirazını bildirdi seda heç nəyə nail ola bilməyib. Beləliklə, Amerika Birləşmiş Ştatları qanunları nöqteyi nəzərindən Türkiyə döyüş təyyarələrinin satışının başa çatdırılmaq üçün heç bir maneə qalmayıb.